Həll olduğu kimi bu tədris illər əfəsində də vahid məktəbli forması ilə bağlı problem yaranıb. Görüntülər ürək açan olmasa da Bakı tikiş evinin qarşısında hər gün bu izdiham yaşanır. Məktəblərin açılmasına çox az, cəmi 3 gün qalıb. Valideynlər isə məktəbli formalarının tapılmamasından, tapılanda da ölçüsündən və qiymətlərindən narazıdırlar. 2-3 dəfə gəldim, getdim, yoxdur. Deyirlər 9-da gəl. 9-da gəlirsən, yoxdur. Gəlirik, əsəb yaşayırıq. Bax, hirsimdən əsirəm, lazımdır bizə, yox. Kime yaxınlaşıram qışqırır, kime yaxınlaşıram qışqırır. Nə satıcı bilinir, nə yiyəsi bilinir. Hər öz kefindədir burada. Belə olmasa xüsusiyyət, daha biraz nəzərə alsın. Maraqlandıq ki, bəs niyə hər kəs eyni ünvana üst tutur? Valideynlər bunu başqa mağazalarda, tikiş evlərində formaların baha satılması ilə əlaqələndirdilər. Uşağım inansız neçə gündür, gətirirəm 2 gündür bura, əzilir, nə gündür ağlayır, özüm stres yaşayıram. Başqa yerlərdə də satırlar, almamağızın səbəbi nədir? Bahadır, çox bahadır, 30 manata, 35 manata, burada 14 manatdırsa köynək, orada bahadır. 2 uşaqdır, bir oğlan, bir qızdır, qızın bir dənə yufqasını tapmışıq, saat 10-a işləmişdən buradayıq. Məcburuq da, almasaq, deyir ki, valideyn uşağına paltar almır, deyir ki, tapa əmirik. Deyirlər, bahanə eləyir, hər yanda var, istəsə alaq. Biz də qınaqdan məcburuq alaq da kimlə isə geri qalmayaq, ayrın alaq. Ümumi bir problemini məcburuq çəkək, qolumuz olsa da, olmasa da. Biraz ver, tapa bilirsiniz övlad? Yox, tapa bilmək. Biz də nə yufqa qıza tapmışıq. O da balaca razmir məcburiyyətdən götürmək istəyirik ki, sonumuza MTV gelsin. 32-də 34 dolar əlində məcbur 32-ni götürürük, amma biz də yufqa tapmışıq. Nə oğlana kofta tapmamışıq, nə şal var. Tikiş evindən isə bildirildi ki, mövcud problem yeni məktəbli formalarının gec təsdiqlənməsindən qaynaqlanır. Çox gec, yəni hardasa mart ayının axırı aprel ayında yeni formalar təsdiqləndi və bu təsdiqləndikdən sonra da artıq 2-3 ay içində yəni texniki olaraq mümkün deyil ki, bütün Bakı şəhəri üzrə bütün şagirdlər bu məktəbli formasından təmin olunsun. Bu bir müqavilə əsasında olan bir iş deyil. Bakı Tikiş Evi özəl şirkət olaraq bazara çıxıb öz formalarını satır. Yəni, burada çatışmamazlığın olmağına biz məsuliyyət başlıca olaraq daşımırıq. Yəni, burada heç bir məsuliyyətimiz yoxdur. Valideynlər gəlir, bəli, ölçü də tapa bilmir, bu da düzdür. Bunlar hamısı texniki problemlərdir və ola bilər. Məsələ ilə bağlı üst tutuq Elm və Təhsil Nazirliyinə və çox maraqlı cavab aldıq. 2022-2023-cü tədris ilində məktəbli formalarının tədbiqi ilə bağlı məcburiyyətmə yoxdur, yəni bununla bağlı hər hansı məcburiyyət yoxdur. Elm və Təhsil Nazirliyi məktəb direktorlarına belə bir tapşırıq veribdir ki, bununla bağlı hər hansı bir məcburiyyətmə olmasın. Yəni bizim məktəblərimiz, şagirdlərimiz həm də ötən ildə olan məktəbli formalarından da istifadə edə bilərlər. Yəni bu ilki məktəbli formalarının yeni formalar, yəni yeni tədris il üçün olacaq formaların tətbiq etməsinə bağlı hər hansı bir məcbur etmə olmamalıdır. Nazirliyin sektoru müdürü valideynlərə öz övladlarını məktəbə ötən ilki formalarla göndərməyi məsləhət görür. Bundan sonra isə iş düşür hörmətli valideynlərə. Çünki indiki zamanənin uşaqlarına azı 1-2 bədən ölçüsü kiçik formaları qeydirib məktəbə yola salmaq doğrudan da hünər tələb edir axı. Ayşən Cümşudova, Sehraç Azadoğlu, ASTV Xəbər.